Hər vaxtınız xeyir, əziz dostlar, dəyərli izləyicilər, Alternativin növbəti canlı yayın buraxılışı efirdədir. Hamınızı salamlayıram. Biz bugün gündəmin mövzularını müzakirə edəcək Yeni Azərbaycan Partiyasından Millət Vəkili Elman Nəsirov, hərbi ekspert Elxan Şıxəliyev və Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu ilə axşamınız xeyir olsun, xoş gəlmişsiniz. Xoş gördük. Deməli, Elman müəllim, son günlər əsasən gündəmdə İran-İsrail toqquşması məsələsi müzakirə olunur. Hətta bu günləri Rusiya dövlətində Xarici İşlər Nazirliyinin bəyanatı oldu ki, həmin ərazilərə istər İsrail tərəfdən, İran tərəfdən getməsin Rusiya vətəndaşları. Nə dərəcədə realdır İran-İsrail toqquşması? Yəni, biz bunu zaman-zaman eşitmişik. İran elə həmişə Amerikaya ölüm, İsrail ölüm deyir, amma əmələ gələndə bunu müşahidə etmirik. Amma bugün sanki daha ciddiləşib bu mövzular. Nə dərəcədə realdır və belə bir toqquşma olarsa bu Azərbaycanı nə vəd edir? Bəli, yəni hadisələrin gedişatı göstərir ki, İranla İsrail arasında çox ciddi hərbi toqquşmanın olması labüd görünür. Və bu fikri söyləməyə əsas verən bəzi proseslər baş verməkdədir. Əvvəla, İsrailin Suriyadakı İran konsulluğuna zərbə endirməsi və nəticədə 5 səfirimizin generaldır, diplomatların deməli həlak olması. Bu hadisədən sonra İranın ali siyasi rəhbərliyi səviyyəsində artıq bəyanat verildi ki, biz qisas alacağıq. Və dərhal fikirlərə cürbəcür versiyalar gəldi. Kimlərsə düşündü ki, ola bilsin ki, İran artıq Hizbullahı vasitəsilə bu addımı atacaq. Hizbullahın daha da silahlandırılması və Hizbullahla İsrail arasında müharibənin başlanması istiqamətində və yaxud da ki, Həmasın daha ciddi şəkildə silahlandırılması şəklində. Amma proseslər onu göstərir ki, deyəsən nə Hizbullahdır, nə də Həmasdır, bu dəfə Tehran. Rəsmi Tehran birbaşa İsraillə müharibəyə girmək niyyətini gizlətmir, açıq şəkildə bunu bildirir və artıq o qədər məsələ ciddiləşib ki, bu vəziyyətdə İran öz sözünü geri götürsə və yaxud da ki, heç bir addım atmasa, belə olan vəziyyətdə bu İranın imicinə çox mənfi təsir eləyə bilərə kimi bu günləri mediyada çox geniş yazılar yazılır, həm qərb mediasında, Rusiya mediasında, İran mediasında. Və həm də bəzi proseslər bu qənaətə gəlməyə əsas verir. Məsələn, bugün məlum oldu ki, artıq Almaniyanın hava gəmilərinin, təyyarələrinin İrana uçuşu dayandırılıb və analoji addımı digər ölkələrin də etməsi gözlənilir. Səbəb qismində isə o gətirilib ki, vəziyyət çox kritikdir və Alman vətəndaşlarının təhlükəsizliyi hər şeydən əhəmiyyətlidir. Yəni, fikir verirsiniz, artıq təyyarə uçuşlarının dayandırılması və indi mətbuatda yayılan məlumatlara görə aslında səfirlərin diplomatik korpusunun İrandan və yaxud da İsraildən geri çağırılmasına kimi addımlar müzakirə olunur. Və bu reallıqda Amerika Birləşmiş Ştatlarının prezidenti Biden vurguladı ki, ölkəsi əgər müharibə olarsa bir mənalı şəkildə İsrailin yanında olacaq və eyni zamanda Amerika Birləşmiş Ştatlarının donanmasının, hərbi donanmasının Fars körfəzi regionunda hərəkətliyin artılması və yeni qüvvələrin göndərməsindən kimi məlumatı dolaşmaqdadır. Və belə olan vəziyyətdə bütün bu faktlar, bizim bildiyimiz faktlar və yaxud da ki, bilmədiyimiz təsdiqini tapmış və ya tapmayan faktlar onu göstərir ki, İranla İsrail arasında müharibənin baş verməsi ehtimalları heç bir zaman olmadığı səviyyədə bu günləri artıb. Və doğrudan da belə bir müharibə baş verirsə, hesab edirəm ki, bu ilk növbədə İranın nüvə silahı hazırlayan strateji obyektlərinə zərbələr endirilməsi ilə müşahidə oluna bilər. İndidən qeyd olunur ki, söhbət ilk növbədə İsfahanda tikilən və yaxud da ki, tikintisi reallaşdırılan belə tipli obyektlərdən gedir, nüvə obyektlərindən gedir. Bizim üçün bunun hansı təhlükələr ola bilər? Məşhur bir deyim var, deyir ki, qonşuda əgər ev yanırsa, heç bir zaman digər qonşu rahat olmamalıdır ki, ev o birisi qonşuda yanır. Külək həmin o alovu o birisi evə də apara bilər. Ona görə qonşuluqda siyasi kataklizmdən, hərbi kataklizmdən olması təhlükəli prosesdir, təhlükəli tendensiyadır və nəzərə alsaq ki, orada təxminən bizim
40 milyon, 45 milyona qədər soydaşımız yaşayır və belə olan reallıqda hesab edirəm ki, bu nəticə itibarilə Azərbaycan üçün də, Azərbaycan üçün də bu proseslər xoşa gələn proses deyil. Bəli. Azərbaycan dövləti çox maraqlıdır ki, İranla İsrail arasındakı bu son dərəcə gərgin ziddiyyətlər danışıqlar yolla, dinc yolla tənzimlənsin. Tamam edəcəyik. Sərdar bəy, icazənizlə hərbi ekspert, sonra siz, yəni 3 nəfər olduğu üçün. Deməli, Elxan müəllim, istəyirəm siz bir hərbiçi kimi şərh verəsiniz ki, bax bu indiki durumda nə dərəcədə realdır bu müharibənin başlaması. Əslində bilirsiniz, bu böyük planın bir hissəsini sahədə görürük. Böyük plan əslində bu İsrail-Həmas müharibəsi başlayanda, xüsusən də bunun müharibənin genişlənmə ehtimalı olanda məndən soruşurdular ki, bu nə qədər mümkündür. Mən deyirdim ki, o vaxt Amerika Birləşmiş Ştatlarının iki aviadaşıyıcı gəmisi, biri Gerald Ford, biri də Eisenhower, o bölgəyə belə gəldi. Bu, İsrailin Həmas üzərinə dəstəyi məsələsi deyil. Və bunun üzərinə biz bilirik ki, İsrail Həmas üzərindən İranın hədəfdə olması, xüsusən də uranın zənginləşdirilməsi və nüvə silahı sahib olması İsrail üçün qırmızı xətlər sayılırdı və İsrail deyir ki, bu mənim bir nömrəli təhdidim ola bilər və İran indiki bu gün üçün artıq 3 nüvə atom bombası hazırlayacaq qədər nüvə materialına sahibdir. Yəni, artıq İran nüvənin zənginləşməsi projesini bitirib və real atom silahına sahib olma mərhələsində keçdiyi üçün düşünürəm ki, İsrailin də nə qədər bu proksi qüvvələrindən İranı təhdid və təhrik etsə də, İran biraz səbirli davrandı, xüsusən deyində o Qazza bölgəsində, əməliyyatlar teatrında. Amma sırf İsrailin bu sonuncu zərbəsi Dəməşqdəki, bunun adı İranın ərazisinə zərbə kimi qiymətləndirilməlidir. Çünki bu diplomatik korpuslar adətən ölkələrin ərazisi sayılır. Bu səbəbdən düşünürəm ki, bu kazus belli deyilə, müharibə səbəbi İran üçün ola bilərmi? Bəli, bu müharibə səbəbidir. Amma İndi İran bu atacağı addımları İsrailə qarşı adekvat və yaxud qeyri-adekvat olacağının nəticələrini hesablamalıdır. Yəni, nəticədə nə baş verir? İran istənilən halda həm Qəzzada təhrik olunurdu, aktiv əməliyyatlara cəlb olunan bir ölkə halına gəlsin ki, bu olmurdu. İndi də açıq olaraq artıq bu raket zərbəsinin yendirilməsi onu göstərdi ki, İran bir cavab verməlidir. Cavab verəndə Amerika Birləşmiş Ştatları və bilirsiniz də o İsraili dəstəkləyən 19 ölkə koalisiya mütləq İranı cəzalandırmağa qalxacaq. Bu çox vahim nəticələr ola bilər həm İran üçün bir başqa, həm də bizim region üçün. Hətta belə müharibənin aktiv fazası Azərbaycan ərazilərinə keçməsə də belə ehtimalı, oradan elə yaranan köç bizim üçün kifayət edər ki, onun nəticələrini uzun müddət qaldıra bilmək. Ona görə bir təhlükəli dönəmdən keçirik. Düşünürəm ki, İran yəqin ki, bunu hesablayır və bu sərt addım atmamağında hələlik səbəbi budur. Dəyərli izləyicilər, əziz dostlar, xahiş edirəm yayın bəyəni paylaşın. Buyurun, Sərdar bəy, sizin fikirlərinizi bu mövzuda. Biz bu tür hadisələri proqnozlaşdırmaq üçün, siyasi qiymət üçün birinci növbədə bu sual cavab verməliyik. Bu İsrail-İran qarşı durmasının səbəbi nədir? Bu uzun illər Xameyni daha hakimiyyətə gələndən, Şahın dövründə bu yox idi. Bu İsrail-İran qarşı durması belə deyim də gündəmi zəbt edilən məsələlərdən biridir. İsrail ilə İran arasında tarixi heç bir qarşı durma olmuyor. Türklərlə olur, nə bundur, amma İsraillə olmuyor. Ərəblərlə olur, İsraillə olmuyor. İsraillə demək olar ki, sərhədləri yoxdur İranın. Tək səbəb odur bəlkə də. Hə, sərhədləri yoxdur. Quru sərhədi o yoxdur. Üçüncüsü, İsrailin əsas hədəfi ərəblərdir. Faslarla İsrailin elə bir açığı deyim ki, iddiası yoxdur. Hətta böyük İsrail xəritəsinə baxsan, orada İranın da çox az bir hissəsi düşür. Və Türkiyənin daha çox hissəsi düşür ora. Suriya, İraq daha çox orada yəni, hamısı düşür ora. Amma İranın çox az bir hissəsi düşür. Yəni, sual oluna bilər, bu nə kimi bunların arasındakı bir ədavət düşməsi və səbəb nədir? Və yaxud da belə götürək, bu qədər qatı düşmən olan İsrail ilə İran qatı düşməndir, belə görsənir, amma dünyada ən çox Yahudilərin yaşadığı ölkələrdən biri İrandır, ən firavan yaşayan ölkələrdən biri İrandır və Yahudilər İranda çox böyük hörmətə malikdirlər. Həm sinagoqları işləyir, həm Yahudi dinlə məktəbləri işləyir, həm də çox ciddi iqtisadi imkanlar var. Plus, Amerikada yaşayan ortodoksal Yahudilər zaman-zaman İrana səfər edirlər, prezidentlə görüşürlər, Xameyni ilə görüşürlər
İsrail dövlətinin əleyhinə eyni ilə İranla əməkdaşlıqlar nümayiş etdirirlər. Onda bu sual olur. Bu İranla İsrail arasında bizə belə bir qarşıdurma söhbəti bu nə ilə bağlıdır? Bilirsiniz, İran aslında baksan İslam dünyasının müstəqil dövləti olmaq iddiasındadır. Zaman zaman bir çox ölkələr də belə bir iddiada çıxıb. Elə Qaddafin də başına ona görə oyun gəldi, elə bir iddiası vardı. Suriyə də ona görə bugündədir, İraq da ona görə bugündədir. Türkiyəyə qarşı aparılan bütün o beynəlxalq səylə də buna görədir. İran da belə bir iddiası var ki, güya İslam dünyasının aparıcı ölkəsi İran olmalıdır. Onun üçün də İslam dünyasının böyük əksəriyyətin, rəğbətin qazanmağın yeganə səbəbi nədir? İsrailə qarşı radikal bir mövqedə durmaq. Ona görə də İran bir tərəfdən İsrailə qarşı öz deməli mövqeyini Qurani Kərimin əsaslanan bütün İslam dünyasının diqqətini özünə cəlb eləməsidir. Amma bunun arxasında əslində baxsa nə durur? İran bir bölgəsəl dövlət rolu, geopolitik bir güc olmaq istəyir. Ona görə də yaxın şərqdə bir çox ölkələrdə özünün bilisində hərbi güclərini yaradır. Bu Hizbullah deyirik, Hüsülər deyirik, Yəmənzə. Bunlar hamısı İran maliyyələşdirir. Oradakı din xadimlərinin əksəriyyəti İrandan bilavasitə göstəriş alırlar və s. Yəni, İran artıq bir milli dövlətdən daha çox bölgəsəl bir dövlətə çevrilmə istəyir ki, bu zamanda bu bölgədə mübarizə aparan Türkiyə ilə də, İsrail ilə də, bəzi ərəb ölkələrində maraqları toxuşur. Ona görə İranın nə Türkiyənin, nə ərəblərinin, nə də yahudilərinin heç bir münasibəti, yaxşı münasibəti yoxdur. Yahudilərdən çox İranla düşmən olan ərəblər, məsələn, İraq-İran müharibəsi, 1 milyon adam öldü. Bu günə qədər Heydəriyyə, İsrail, İran müharibəsi, bir dənə müharibə olmuyor. Amma təsəvvür edin ki, 10 il... Sizə indi elə indi deyirəm. Nə dərəcədə indi, bir yaldır? Indi. Nə olub? 3-4 dənə general ölüb. Bundan qabaq bunların ən böyük generalı Süleymanı öldürdülər. Bundan qabaq İranın, general, 4 bəli, İranın ərazisində nüvə tədqiqatı aparan alimləri öldürdülər, terror elədilər. İranın ərazisində o nüvə tədqiqatları, zavodları vurdular, İsrail vurdu İranın ərazisində. Neynədir İran? İran hansı cəsarətlə İsrailə müharibə edə bilər? Hansı güclə müharibə? Bir iki dənə raket atar da gedir düşər çölə, səhriyə, deyər ki, mən əvəzini çıxdım. Amma İsrail ilə deməli İran arasında hər hansı bir müharibə olmayacaq. Niyə bunun səbəblərini söyləməzdim? Birincisi İranın daxili şəraiti. İranda bu dəqiqə Bəlucistanda çox böyük bilirsiniz ixtişaşlar var. Hər an oradakı hadisələr nəzərdən çıxa bilər, Pakistan ora qoşula bilər, Əfqanistan qoşula bilər. Əfqanistan İran arasında münasibətlər sağlam deyil, bilirsiniz, sərhəddə də atışma oldu Talibanla. Pakistan İran arasında münasibətlər sağlam deyil. Ərəb ölkələri ilə İranın heç bir yaxşı münasibəti yoxdur. Yəni İran bu bölgədə Rusiya istisna olmaqla heç bir dövlətinin yaxşı əlaqələri yoxdur. Sərdar bəy, İranın nə istədiyini biz bilirik. Amma qarşı cəfə nə istəyir? İndi o başqa deyim. Ona gəlib çıxacaq. Yəni bu hərbiçilərin öldürülməsi müharibə səbəbi sayıla bilməz. Niyə? Hörmətli ekspertimiz də burada. Müharibə gedən bir ölkədə, mən sənə general olmuram, sən mənə gedir, beləncə olmalıdır, nə olmalıdır ki? Müharibə gedir, bizi düşməliyik, müxtəlif cəfələrdə. Mən də sən İranda vurmuyum ki o generalları, Suriyada vurur, Suriyada müharibə gedir. Cəfələşmə var, bir tərəfdə Türkiyə, bir tərəfdə Rusiya, bir tərəfdə Amerika, bir tərəfdə İsrail, bir tərəfdə... Yəni deyirsiniz ki, İran-İsrail müharibəsi olmuyor. Əlbəttə olmayacaq. Abi, bu İranlılar o qədər başı xarab ki, müharibə eləsinlər İsrailinlə. Və indi də dedilər, İsraillə müharibə edəcək təqdirdə, ondan qabağına bilsən kim çıxacaq? Putin niyə indi ayıldı ki, sən demə Ukraynaya müdaxilə eləməsi yanlış idi? O bilmirdi ki, sonradan Ukraynanın yanında NATO ilə Amerikanı görəcək. İndi bu qədər açıq şəhərdə dedi, o hərbi gəmilər Aralıq dənizindədir, Qırmızı dənizində, eləcə də Misirin özü Rusiya, Amerikanı nəzərdə aldığında və s. Ərəb ölkələri hamısı Amerikanın əlində. Belə bir vəziyyətdə səncə İran cəsarət edib, müharibə girə bilər. Axı, Amerika da xəbərdarlıq edib bunu. Nə xəbərdarlıq edib? Onlar hamısı feyikdir. İran istəməyəcək bir başqa, İran istəməyəcək, onu təhrik edəcək. Diplomatlara dil fikirlərini gizlətmək üçün verib, demək üçün. Əgər deyilirsə fikir, bil ki, o yalan deyilsə durmayacaq. Elədir mi, Elman müəllim? Bu versiyalardan biridir, amma istənilən hadisəyə qiymət vermək üçün çox salı versiyalar üzərindən təhlil aparılmalıdır. Mənim yadımdadır 2003-cü ilin mart ayının 19-dan 20-sindən keçən gecə Amerika Birləşmiş Ştatlarının İraqa qarşı hərbi əməliyyatlara başlandı. O zaman mübahisələr baş verdi ki, doğrudan mı Birləşmiş Ştatlar İraqa hücum eləyəcək, kimlərsə bunu müdafiə edir ki, bəli hücum eləyəcək, kimlərsə əksin düşünürdü, amma o zaman mənim mövqeyim belə idi ki,
Birleşmiş Ştatlar İran körfəzindən, Fars körfəzindən təxminən o zamanlar milyarlarla dolar ölçülən xərclər çəkib, vəsait xərcləyib ki, silahlı qüvvələrini hərbi donanmasını yerləşdirib. Belə bir vəziyyətdə bir X günündə Amerika deyir ki, yox, mən müharibəyə başlamıram, onda həmin qüvvələrin geri çəkilməsi. Onda bu demək ki, milyarlarla dolar pul havaya xərcləndi, sonra müharibə başlanmadı. Bəzən elə olur ki, böyük pullar xərclənirsə, artıq o maşın irəli gedir, o maşın geri gedə bilməz. Eyni məntiqlə Rusiya-Ukrayna müharibəsində də yazdılar, bəzi ekspertlər deyirlər, yox, bu Rusiya xox gəlir, müharibə olmayacaq, başqaları əksini söylüyürdü. Amma eyni məntiqlə yanaşanda Rusiya silahlı qüvvələrini Ukrayna sərhədə gətirirdi, çadırlar gətirirdi, orada deməli, çox sayılı hərbi yönümlü adımlar atırdı və böyük pullar xərcləyirdi bütün bu dediklərimizi etmək üçün, bu adımları atmaq üçün. Ona görə burada bir mənalı söyləmək ki, İranla İsrail arasında müharibə olmayacaq. Mən bir mənalı verəm ki, olmayacaq. Və yaxud da ki, yaşayarıq görərik. Həm də ola bilsin ki, hörmətli Sərdar müəllim ixtisasçı həkim olduğundan o politologiyanın bəzi incəliklərini bilməyə bilər. Politologiyanın bir necə deyərlər, əlifbasında mən diplomatiya kollecində 3 il diplomatiyadan mühazirə politologiyanın əlifbasında yazılıb ki, ümumiyyətlə politologlar öz nitqlərində azaq, əzək şəhidçilərinə imtina etsələr yaxşı. Hansı səhifəsindədir, onu mən gəlib oxuyacağım. Elman bəy, o hansı politologiya kitabında? Eyni zamanda bir şey də söyləyim ki, politologlar danışarkən bu və digər məsələ münasibətdə söyləyirlər ki, indiki şəraitdə, bu şəraitdə filan hadisənin baş verməsi istisna deyil, o baş verə bilər və ya baş verməyə bilər, olacaq, olmayacaq kimi ifadələr, bu bir qədər hesab edirəm ki, siyasi elmi tələblərinə də uyğun deyil, biz çalışırıq ki, məsələlər elmi baxımdan yanaşaq. Və sonda bu dediyiniz məsələlərlə bağlı onu söyləyim ki, niyə ola bilsin Sərdar bəydə belə bir düşüncə formalaşıb müharibə olmayacaq? Çünki dəfələrlə oxşar hallarda İran müharibəyə başlamayıb deyib, amma başlamayıb. Yəni ki, bunun da əsas səbəblərinin biri odur ki, İranın nüvə silahına malik deyil, amma İsrail bizki nüvə silahına malikdir. 1945-ci ildə ilk dəfə Birləşmiş Ştatlar nüvə silahına malik olub, 49-cu ildə Sovet İttifaqı düzdür, 52-ci ildə Böyük Britaniya, 60-cı ildə Fransa, 64-cü ildə Çin, 98-ci ildə Hindistan və Pakistan nüvə silahları keçirdi, 2006-cı ildə Şimali Koreya. Yəni bu günləri BMT Baş Məclisindəki 193 ölkədən cəmisi 9-u nüvə silahına malikdir. İsrail nüvə silahının yayılmaması haqqında müqavilə 68 il müqaviləsinə qoşulmayıb və İsrailin bu günləri 200-ə qədər nüvə başlığının olmasına bağlı məlumatlar var ki, İsrailə bu verilib, özünü müdafiə ilə bağlı və hətta belə bir deyim də var, İsrail həmişə deyir ki, bəs İran nüvə silahına malik olsa nə edərsiniz? O soruşur ki, biz zərbə indirən ikinci dövlət olmayacaq. Yəni, İran bizə zərbə indirsin, biz ona zərbə indirək, olmayacaq. Yəni, ilk zərbəni biz indirəcəyik. Məsələ bu məntiqlə yanaşanda hesab edəm ki, İsrail dövləti üçün bugün həyati əhəmiyyətli məsələdir ki, heç bir halda İran nüvə silahına malik olmasın və bunun qarşısını almaq üçün də İsrail mənə elə gəlir ki, bütün imkanlarını xüsusilə hərbi müttəfiqi Birləşmiş Ştatların imkanlarına maksimum faydalanmaq istəyir. Bir də əlavə edeyim, Zahir bəy. Bu konfliktologiyada xüsusən də müharibə öncəsi sahədə əlamətlər olur. Sırf sahədəki əlamətlərə görə müharibənin mümkünlüyü qiymətləndirilməlidir. Bu sahədəki nədir? Dislokasiya rayonlarının yaradılması. Yəni, indiki mərhələdə əgər bir ölkə başqa bir ölkəyə əməliyyat keçirəcəksə, mütləq qoşunların hərəkətliliyi müşahidə olunur sahədə. İndi əslində, İran müharibə istəyir anlamında demirəm bunu. Təbii ki, İran maksimum, o da bilir ki, hələ İran Ukrayna-Rusiya müharibəsindən öncəki hədəf idi. Sadəcə Ukrayna-Rusiya müharibəsi biraz irtələdi bunu. Sırf da bunun üzərində Amerika Birləşmiş Ştatlarının qırmızı xətti idi. Onu da İsrailin dili ilə dedirdilər ki, İran nüvə silahına sahib olmamalıdır. İndi o Aralıq dənizinə gələn cəmləşən o Amerika Birləşmiş Ştatları aslında NATO-nun da Şimali Atlantik Alyansının hərbi gücü sırf o sahədəki İran Fələstin müharibəsinə hesablanmamış gücdür. Nə üçün gəlmişdi onda? Siz necə fikirləşirsiniz? İndi bitməyib bu. Hələ bitməyib. Nə üçün gəliblər? Deməli İran təhrik olunmalıdır müharibəyə.
İsrail'in əliyle, sırf İsrail Fələstin müharibəsinin fonunda bu təhrik üzərindən, indi İranın atdığı addım üzərindən biz nəticənin nə olacağını gözləməliyik. Ancaq bu anlama gəlməz ki, İran hədəfdən çıxarılıb. Məsələ bu. Aralıq dənizinə gəlirilən Amerikalı İngiltərənin hərbi gücləri bölgədə caydırıcı rol oynayır. Nədir? İsrail Fələstin münaqişəsinə Türkiyə, Ərəb ölkələri, başqa ölkələr müdaxilə eləməsi vəssalam. O caydırıcılıqdır. Onun yoxsa iştirakçılıq ki, bir məqsədə baxın. Dediniz ki, dislokasiya olunmaq, ordunu yerdirmək. Qardaşım, 44 günlük müharibədə İranın nə qədər zar və texnikası gəldi bizim sərhədimizdə? Neçə min dənə əsgər gəldi, orada hətta bizim ərazimizdə də raketlər düşdü, hətta toplan üzü bizə də döndürdü. Nə oldu, müharibə oldu? Bizim qarşımız strateji niyyəti yox idi axı, amma İrana qarşı strateji... İsrailə qarşı dünəndən yoxdur. İranın o dövlət təbliğatıdır, onlar dedimək sizə, Qurana görə bunlar müsəlmanların rəğbətini qazanmaq üçün gecə-gündüz İsrail saqqızını çeynəyirlər. Zahir bəy, bir dəndə bir fundamental məsələ toplamaq üçün bizi tamaşasla izləyirlər, biraz anlaşılmazlıq ola bilər. İran İslam Respublikası nüvə dövləti yoxsa nüvə dövləti deyil? İran İslam Respublikası. Nə olacaq nüvə dövləti olsa? Nüvə dövlətidir. Nüvə dövlətidir. Nüvə dövlətidir. Hansı ölkənin atom elektrik stansiyası var? Olur, hamısı nüvə dövlətləridir. Söhbət nüvə silahına malik olmaqdan gedir. Yəni bu günləri desəniz ki, söhbət elmi yanaşmadan gedir. İran İslam Respublikası nüvə dövləti deyil. Bu sərf yanaşmadır. İran İslam nüvə dövlətidir. Nə olacaq? Atom elektrik stansiyası var. Ancaq uranı zənginləşdirir, amma o səviyyədə yox ki, o nüvə silahına malik olsun. Bəli, o nüvə silahına malik deyil, amma nüvə dövlətidir. Biraz yani bu baxımdan aydınlaşma gətirmişdir. Bu yaxınlarda Fələstinin bir imam cüməsi, cümə xutbəsini cəmsi 2 saniyə qutarıb. Bilirsən də uzun müddət davamlı. Necə qutarıb? Bu söz nədən ibarətdir? Namazda deyib ki, əgər 35 min nəfər Fələstininin ölməsi, 200 min Fələstininin yaralanması, Fələstinin bütün şəhərlərinin dağılması, İslam dünyasını hərəkətə gətirə bilməyibsə, mənim xütbəmlə bir dənə müsəlmanı mən hərəkətə gətirə bilmərəm. Bu İranın 3 dənə generalı bu 35 min Fələstin uşağından qiymətli idi ki, öldürür də gedər girişərdir ora. Gedər deyərdə demirsən müsəlmanım mən arxasında durmuşam, ay bu neyləm, eləyərdə gedərdə vuruşardır da. Boş-boş şeylərdir. Bu sadəcə ola dediyim kimi İranın bu anti-Yahudi təbliğatı İranın müsəlman ölkələri içərisində nüfuzunu qaldırmaq, özünü güya... Biz müharibədə gördük ki, kimi müdafiə elədi İran? Ermənistanı. İndi xeyrulə Fələstin, İsrail müharibədə gedir Fələstinləri müdafiə edir. Bunu necə izah edirsiniz? Hələ bu günə qədər Fars körfəzi, yoxsa Ərəb körfəzi. Bunun üstündə müsəlman dünyasında Ərəb ölkələri ilə İran arasında böyük mübahisə var. İran Fars körfəzi deyir, ya Ərəblər Ərəb körfəzi deyir. Yəni o müsəlman birliyi məsələləri. Dünyanın hər yerində belə mübahisələr var. Fələstin, Çin ilə Hindistan arasında, Pakistanla Hindistan arasında, Cənubi Amerika Respublikaları arasında, Afrika ölkələri arasında, Asiya ölkələri, hətta Avropa ölkələri arasında torpaq mübahisələri var. Bu mövzu ilə bağlı mənə belə gəlir ki, yetərli qədər fikirlərimizi səsləndirdik. Dəyərli izləyicilər, əziz dostlar, yayımı bəyənib paylaşaq. Deməli, Elman müəllim, 5 aprel görüşünün Azərbaycana qarşı olmadığı fikrində olanlar da var, olan fikrində olanlar da var. Amma biz müşahidə edirik ki, məhz 5 aprel görüşündən sonra Ermənistan tərəfində yenidən bir canlanma baş verib, sərhəddə tez-tez atəşkəs pozulur, müharibə anonsları gəlir, söhbət qarşı tərəfdən Ermənistan parlamentindən gedir. Məsələn, Paşinyan deyir ki, bizim o iki kənd adını çəkdi, elə bir kəndlərimiz yoxdur, amma parlamentdə başqa səslər səslənir, başqa fikirlər səslənir. Son hadisələri necə şərh edirsiniz? Azərbaycan-Ermənistan arasındakı bu son hadisələr. Mən sizin o fikirlə tam şərikəm ki, 5 aprel görüşündən sonra Ermənistan siyasi hərbi rəhbəri bir qədər ruhlanıb və özlərini bir çox hallarda şəraitə adekvat olmayan bir şəkildə aparırlar. Yadınızdadırsa Can İlham Əliyevin Blinkenindən telefon danışığında 4 vacib məsələyə toxundu. Birincisi Ermənistanın hərbi baxımından dəstəklənməsi. Bundan savayı Ermənistanlı birgə hərbi təlimlərinin keçirilməsi məsələləri müzakirə olunub. Bundan savayı bilirsiniz ki, orada əsas məsələlərdən də biri Ermənistana Amerika Birləşmiş Ştatlarının büdcəsindən və Avropa Sülh Fondundan yardımların ayrılması kimi məsələlər
diqqətdə saxlanıldı və Cənab Prezident bu məsələləri Blinken nəzərinə çatdırdı. O isə inandırmağa çalışdı ki, yox, bunlar deyilənlər əslində real vəziyyətə uyğun deyil. Bizim niyyətimiz demokratiyadır, islahatlardır. Heç Ermənistan-Azərbaycan münasibətlərini müzakirə etməyəcəyik. Yəni bunlar bəlli məsələlər. İqtisadi məsələlər və s. Əvvəla zahirən baxanda, məsələyə vizual belə baxanda, səhvimiz 270 milyon deməli avro həcmində Ermənistanda 4 il ərzində iqtisadi yardım. İndi baxın Ermənistan mətbuatına və müxalifətinə deyirəsiniz, bu ildə 80 milyon avrodan aşağı məbləğdir. Yəni Ermənistanın Rusiyadan asıllığının azaldılması üçün, iqtisadi asıllığının azaldılması üçün Ermənistana əgər ildə 80 milyon avrodan az pul verirsənsə, bu heç nədir və heç bir asıllığı aradan qaldırmaz. Paşinyan bu günlərdə öz deputatları ilə görüşdə belə bir fikir səslənib. Ona deyiblər ki, ekspertlər səviyyəsində məlumat verilib ki, bizim Rusiyadan iqtisadi asıllığımızın azaldılması və minimum endirilməsi üçün 7-8 il lazımdır və ildə də orta hesabından 3 milyard avro ayrılmalıdır. Paşinyan isə deyib ki, danışıqlarımın nəticəsində bizə təxminən 1 milyard avro ayırmağa söz verirlər. Nəticədə isə 270 milyon avro və 4 il ərzində. Və belə olan vəziyyətdə onda sual yaranır ki, Paşinyan nədən bu qədər fəallaşıb və son zamanlar daha retorikası güclənib və institutlərin sayı atəşkəsin pozulması artıb. Bəzən bir gün 30 dəfə atəşkəsi pozurlar. Mən burada bir prognoz vermək istəyirəm, nə dərəcədə düzdür bunu zaman göstərər. 39-cu ildə, 1939-cu ilin avqust ayının 23-də məşhur Molotov-Ribbentrop paktı imzalandı. Hücum etməmək haqqında Almaniya Sovet paktı. Hücum etmək haqqında belə bir müqavilə. Onun düz 50 il sonra məlum oldu ki, orada bir əlavə məxfi protokollar var. Həmin protokollar gedir, 39-cu ilin sentyabr ayının 1-də Almanya, Polşa hücumuna razılıq əldə edilib. Qarşılığında isə Sovet İttifaqının Qərbi Ukrayna, Qərbi Belarusiya, Şimalı Bukovina, sonra Latviya, Litva, Estoniya hücumu onların zəbdi. Yəni belə bir razılaşma əldə ediblər ki, bu hərəkət azalığında bir-birimizə mani olmayaq. Və bu Polşa ilə bağlı, Çexoslovakiya ilə, Avstriya ilə bağlı olur. Yəni Polşa ona görə müharibəsi əksinə yəni, Polşanın üzərində dünya müharibəsi başladı. Sovetlərlə almandan sonra müharibə başladı. Yox, Polşaya hücum məsələsi var. Hətta deyirəm Polşaya hücuma görə Hitlerlə Stalin müqaviləsi başqa şeydir. Amma əsas danışıq Çexoslovakiyanın və Avstriyanın Almaniya birləşdirməsi ilə məxfi anlaşmanın sonra üzə çıxmasından. Mən 50 ildən sonra üzə çıxmasından danışıram. Yəni 50 il bunu heç kim ondan xəbəri olmayıb. Bunu belə məntiqlə yanaşanda prezident var, nümunə var. Və üstə gəldə bilirsiniz ki, danışıqlarda Azərbaycan prezidenti iştirak edəməyib, qapalı danışıqlardır. Və belə olan vəziyyətdə kim təminat verir ki, orada üç tərəfli hərbi paktla bağlı sənəd imzalamayıb, beynəlxalq münasibətləri bilirsiniz də, bir centilmen sazişi var. Bəli. Centilmen sazişini imza atmırsan, amma razılaşırsan, əl verib görüşürsən və deyirsən ki, falan məsələdə razılaşdıq. Mənə ilə gəlir ki, indiki halda Paşinyan və ətrafının fəallaşması fonunda Brüsseldə bir centilmen sazişi imzalanıb, üç tərəfli paktın kontrolları cızılıb, hərbi bəli, üç tərəfli paktın kontrolları cızılıb və bu səbəbdən də Ermənistan siyasi rəhbərliyi son zamana bu qədər fəallaşıb və biraz ipa-sapa yatmayan bir jestlər eləyir. Və bunun da arxasında Birləşmiş Ştatlar və Avropa İttifaqı xüsusilə Fransanın dayandığı bəlli həqiqət. Belə bir hərbi pakt imzalanıbsa, bu Azərbaycan üçün hansı təhlükəni göstərir? Mən hərbi pakt imzalanıb deməyim də. Mən centilmen sarı şəklində deməyim. Yəni, imzalanıb sayıq. Yox, baxın da deməyim niyə? Çünki o danışıqlar 4 qrif məxfilik daşıdığı üçün heç vaxt elan olunmaz. Amma fakt odur ki, Ermənistan öz ərazisini özünün gələcək təhlükəsizliyi üzrə qapılarını Qərb koalisiyasının hərbi gücünə açıbsa, bu deməkdir, orada razılaşmalar olub. Bu birinci. İkinci bir məsələ burada bir böyük rəsm var, qlobal rəsmədən ibarətdir, Zarbə. Bunun adı, indiki mərhələdə bizim Ermənistan üzərində rastlaşdığımız məsələ Şimali Atlantik Alyansının şərqə doğru genişlənmə proqramının Ermənistan ərazisi üzərindən sahədə əksini tapmasıdır. Bu, qlobal güclərin, bilirsiniz də, bunu Gürcüstanda 2008-də, arxasınca Moldova, Ukraynada 2 il, 2 aydı müharibənin içindən çıxamır. Dördüncü ölkə Ermənistan üzərinə bu proqramı həyata keçirəcəklər.
Bu indi baş verəcək, 3 ildən sonra baş verəcək, 10 ildən sonra baş verəcək. Bu proqram 100 illik proqramdır. Bizə aid olan hissəsinə gələndə ki, təhdid və təhlükə nədən ibarətdir? Təbii ki, bu Azərbaycan tərəfinin, xüsusən də regional ölkələrin, indi Rusiyanın, Türkiyənin, İranın razılığı olmadan bir tərəfli qaydada bu razılaşmaların əldə etməsi bu deməkdir ki, qeyri-regional, qlobal güclərlə, regional güclərin gələcəkdə Ermənistan üzərindən qarşı durmasının toxumlarını əkdilər 5 aprildə. Bu nə vaxt düzələcək, biz onu sahədə görəcəyik. Ermənistana nə deyiblər bunun üzərindən? Əslində, Ermənistan 5 aprilə qədər istəyirdi bəzi belə deyilir, dividendlərə nail olsun. Dedilər, yox, hələ siz hazır deyilsiniz, bunun üçün nə etməlisiniz? Birinci, Rusiyanın bütün bu hərbi təhlükəsizlik məsələlərini Ermənistan üzərindən təsirini qaldırmalısınız. İndi Ermənistan bu Rusiyanın təhlükəsizliyini öz üzərindən hansı müddətə qaldırar və müharibəsiz qaldırarmı? Mən düşünürəm ki, bu tez zamanda baş verməyəcək. Bunun içərisində Ermənistan nə istəyəcək və Azərbaycana qarşı bunu necə istifadə edəcək? Azərbaycanla yeni bir 5 aprildən sonra yeni bir dönəmə keçdi Ermənistan. Ermənistanı da dedilər ki, əslində cəsarətləndirmə nəyin üzərinədir? Ermənistan Azərbaycanı müharibəyə təhrik etsin. Nə üçün təhrik etməlidir? Burada A, B, C variantı var. A variantı ondan ibarətdir ki, biraz öncə Ermənistan Azərbaycanla müharibə vəziyyətini yaratsın, indi şərti sərhəddə atəşkəsi diversiya. Sonra da desin ki, bax 5 apreldə mən sizə deyirdim, təhlükəsizliyimiz təhdid altındadır. Bizə gözləntiyimiz o fonddan maliyyə vəsaitlərini ayırmadınız. İndi sahədə görürsünüz, bu davamlı olacaq. Ermənistanın o qərb koalisiyasından bu dividendləri, hərbi gücü, silahlanmanı bu sırf Azərbaycanın qorxusu üzərindən təhrik edəcək, sahədə modelləşdirəcək. Bu A variantı. Bir variantı bilirsiniz, Ermənistanın həm Ermənistandakı ermənilər, həm bu diasporadakılar bütün zamanlarda yatıb yuxuda gördükləri xəyallar ondan ibarət idi ki, necə oldu ki, 2020-ci ildə müharibə bitdi, 19-20 sentyabrda antiterror bitdi, Qərb koalisiyası Azərbaycanın heç bir sanksiya qəbul etmədi. Azərbaycana qarşı sanksiyanın qəbul etdirilməsi üçün Azərbaycan müharibəyə təhrik olmalıdır yeni dövr, bu 5 aprildən sonraki mərhələdə. Deyərsiniz ki, bunu indi Azərbaycan əslində bu sərt addımlarımızın atmamasının səbəbləri olaraq Ermənistanın istəklərini bunda görürmü? Görür. Üçüncü bir məsələ yeni narrativ yarandı. Zahar bəy, yeni narrativ nədir? Ermənistanın istəyi. Xüsusən də bunu Fransanın Xarici İşlər Naziri səsləndirdi də. COP29-a qədər regionumuzu elə bir vəziyyətə gətirmək, müharibə, eskalasiya, Ermənistanla bir təhdid, təhlükə, müharibə qorxusu var. COP29-un keçirilməsi sual altında olsun. Bunu moderatoru Fransadır. Ermənistanı biz sahədə görəcəyik, şərti sərhəddə atəşkəsin pozulmasında. Mən düşünürəm ki, bütün indi Ermənistanın bu planlarını, Qərbi koalisiyasının planlarını bildiyimiz halda Azərbaycan dediyim COP29-a qədər Ermənistan tərəfindən atılacaq addımlara adekvat cavab vermək xaricində müharibə istəyi və təhlükəsi yaradacaq vəziyyətdə biz olmamalıyıq. Deyərsiniz, bu olduğu zamanda Ermənistan mı çox qazanır, Azərbaycan mı çox itirər? Mən düşünürəm ki, Azərbaycan dediyimiz bu səbəblər üzərində artıq Birləşmiş Qərbi qarşımızda Ermənistan yaratdığı üçün bu məsələlərə hazır olmalıyıq ən azından. Sərdar bəy, baxın, necə oldu birdən-birə? Hansı ki, COP29-da Azərbaycanın xeyrinə Ermənistan geri çəkildi. Son günlər Cənab Prezident İlham Əliyev dedi ki, biz sülhə daha çox yaxınıq. İki tərəfli danışıqlarda Azərbaycan-Ermənistan daha yaxşı anlaşdığı üzə çıxdı. Nə baş verdi birdən-birə ki? Heç nə baş vermir. Bu belə zadın sözü olmazdı. Bu mətbuatda qaldırılan tozanaqdır. Əvvəla bir suala cavab verməliyik. Cənubi Qafqazda münaqişə hansı dövlətlərin xeyrinədir? Təbii. Amerikanın, Avropanın Cənubi Qafqazda münaqişədə maraqlıdır ya yox? Əlbəttə maraqlı deyil. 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 Bu bir. Bunun bir sübutu var. Bunun bir sübutu var. Amerika açıq şəkildə Ermənistan və Azərbaycan da sülh qazın təcili bağlanmasını təkid edib dəfələrlə və Ermənistan Azərbaycanla sülh danışan müstəfsin biri Brüsseldir, biri də Vaşinqtondur. Bu nəyi göstərdi? Sonra da Almaniya keçdi Brüsseldə. Bunu göstərdi ki, Avropa və Amerika
həddən artıq Ermənistan Azərbaycan sülh müqaviləsi imzalanması bu ölkə arasındakı iki ədavətin aradan qalxsa maraqlıdır. Bu prosesi kim pozur? Rusiya. Rusiya nə deyir? Tələsmək olmaz, sülh müqaviləsi imzalanmaz. Təkcə Rusiya mı pozur? Təkcə Rusiya mı pozur? Axı burada bir Fransa var. Fransanın qətiyyən bizə qarşı bu məsələdə Ermənistan dəstəyində heç bir niyyət yoxdur. Bu Rusiya qarşı yoxdur. Bu Rusiya qarşı. Ukraynada da Ermənistanda da Rusiyanın global güc kimi təsirlərinə qarşı bütün cəhdlər. Fransa açıq şəkildə Azərbaycana qarşı. Nəyini Azərbaycana qarşı? Məsələn, səfir İran, Ermənistandakı səfir gəlib sərhəddə Zəngəzurda onun nə işi var? Nə ola gəlindi? Bir ölkənin səfiri öz səfirlik elədi ölkənin ərazisi istəyir. Bizdə də Amerikan səfiri durur gedir Şəkiyə. İndi bizdə aparlar onu oddan turlandırırlar. Amma onlar gətirirlər hərbi xətti göstərirlər. Mən onu göstərirəm. Açıq bəlli. Mən bu tezinə biraz razı deyiləm. Nə mənada? Məsələn, indi məntiqə bax. Özün deyirsən ki, Ermənistan dostluğunu nümayiş etdirmək üçün COP29-un Azərbaycanda keçirməsinə razılıq verdi. Öz namizədini geriyor. Burada nə deyirik ki? COP29-un alınmaması üçün münaqişə olacaq. Bu axı məntiq yox, fikir yox. Belənsi bizim burada çabaq bəy çox gözlədi. Son hadisələr bir də gözlədi. Heç bir son hadisə olmur. Hakı dünən Mirzayanı döyüblər. Ermənistan xarici işlər nazirini dünən döyüblər. Sən nədən onlar Paşanın iqtidarı, Rus pəraz qüvvələrinin bu dəqiqə pressik altındadır. Niyə sən Azərbaycanla danışıqlara gedirsən, sən niyə Amerikan tapşırığı ilə buna razılaşırsan, Fransanın dəstəyə, niyə buna razılaşırsan, sən get Azərbaycanla müharibə elə, sən get nə bilim, kətləri vermə, qoşun yıx. Yadıva gəlir, o Ankara olan kətləri gəlmişdi də erməni silahlar, kim həbs elədi onları? Ermənistan dövləti, düzdürmü? Və yaxud da dinç yürüyüş eləmişdi, kim onun qarşısını aldı? Ermənistan dövləti və Ermənistan mətbuatında həmin qüvvələrlə bağlı gedən məlumatlara bağlı. Ermənistanda açıq-açığına Ermənistanla Azərbaycanı toquşdurmaq istəyən bir qüvvə, o qüvvələr Azərbaycanda da var. Hansı ki mərkəzdən, bir mərkəzdən idarə olurlar. Məqsəd bu ki, dövlət toquşdurmadır. Amerikanın, Avropanın, Cənubi Qafqazda heç bir münaqişədə maraq olmaz. Niyə? Bir izah eləməli. İndi elə bir otur burada deməklə ki, Amerika bu istəyir mi? Bütün strateji, geopolitik layihələr bu bölgədən keçir. Müharibə olacağı təqdirdə həm tanap düşəcək şübhə altına, həm tutaq ki, obisi qaz xətti düşəcək, həm dəmir yolu, o büt ipək yox, həm treseka, meleseka, hamısı düşəcək zərbə altına. Bu da bayaqdan deyirsiniz ki, milyardlarla qoyulubsa, heç kəs o milyardlardan geri çəkilmə. Azərbaycanda 50 milyard dollar qərbin investisiyası var. Azərbaycanın müharibə istəyir. Hətta qaldı NATO məsələsi. Qardaşım, Azərbaycanın NATO nə ehtiyacı var? Türkiyənin qardaşı, ordumuzu birləşmiş. NATO-nun da ikinci ən böyük gücü Türkiyədir. Sərdan bir Türkiyə vasitəsilə NATO ilə sizin əməkdaşlığınız, bir də qulaq alın. Sizin əməkdaşlığımız var. Bu yaxınlarda da İlham Əliyev NATO ilə bağlı öz mövqeyini bildirdi ki, biz əsgərlərimizin NATO-nun təlimlərində də iştirak edirik. NATO bizim əsgərlərimizi, ordumuzun təkmilləşdirməsi və s. və s. biz əməkdaşlıq edirik. Yəni dövlət başçısı NATO ilə bağlı xoş bir bəyanat verir. Biz burada deyirik ki, NATO gəldi bizi burada həbs edir. Sərdar, bir cümlə ilə siz NATO-nun şərqə doğru genişlənmə proqramının olduğuna inanırsınız, yoxsa yox? Çünki niyə genişlənir? Sual verir, niyə genişlənir? NATO siz dediniz kimi, Varşava müqaviləsini neytrallaşdıran həmin güc deyil. NATO-nun nizamnaması dəyişdirilibdir. Nədir nizamnamasında dəyişdirilən? İki dənə şərt qoyublar əlavə. NATO dünyada demokratiya müdafiəsini öz üzərinə götürüb, NATO qərbin investisiyasının təminatını öz üzərinə götürüb. Bu genişlənmə deyil. Yeni funksiyalarda ki, Orta Asiyada NATO əməkdaşlıq edir. Hətta Orta Asiya üzrə üz istəyirəm Zahar bəy. NATO-nun Orta Asiya üzrən şeyi var, şöbəsi var. Yaxında da gəlmişdilər Orta Asiya. Çünki niyə? Orta Asiya, bir də qulağa sözümü deyib, qutam sonra deyib, oradan söz atma da. Orta Asiya Respublikada millətlərlə Amerikanın, Avropanın investisiyası var və gələcəkdə də nəyin investisiyalar qoyulacaq? Niyə? Çinlə Asiyadan olan o iqtisadi resursların Avropaya axıdılması üçün mütləq və də Orta Asiyada da böyük yatırımlar yatırılmalıdır, Azərbaycana da. Bu respublikaların heç birinin öz gücü yoxdur. Ona görə də Amerika dəvət elədi, biz onu dedik ki, dövlətlər dövlət parçalamazdır. Qazaxıstanı, Özbəkistanı dəvət elədi Amerika rəhbərlərə. Niyə? O bölgədən nə bir iqtisadi layihələr atıb. NATO da bunları qorumalıdır. Mənim indi bəyəm bu məsələlərlə bağlı. Üzr istəyirəm, bir cümlə deyim ki,
niyetleri siz sual düşündüğünüz kimi olabilir. Yok yok, bir cümlə deyin kesin. Niyetleri siz dediğiniz kimi olabilir. Ama regional güclərin, regional ölkələrin de strateji maraqları nəzərə alınır. Ha, o başta onlar duraq deyəcək Rus imperiyasının bir müdafiə eləyir də burada. Neyse təzədən başladı danışmaq. Hə, qardaşım dedim. Regional güc kimi deyirsə Rusiyanın İrana deyirsən. Qulaq asın. Azərbaycan regional gücdür. İcazə verir ki, bu məsələlərlə bağlı, əvvəla qeyd edeyim ki, son vəziyyət necədir? Son vəziyyət olur ki, artıq bir neçə gün bundan qabaq Ermənistan tərəfi Azərbaycana sadəcə 8-ci təkliflərini verdi, bizim təkliflər cavab olaraq 8-ci daxil olub. Və indi Aralıq Mirzayan Xarici İşlər Nazirinin verdiyi məlumata görə, Ermənistan Xarici İşlər Nazirinin verdiyi məlumata görə, bir çox məsələlərdə razılaşma var, amma iki məsələdə razılaşma yox. Zəngəzurda bir də o anqılablar. Birincisi, qarşılıqlı şəkildə ərazi bütövlüyünün tanınması məsələsində o deyə razılaşma yoxdur. İkincisi isə, demə, və eyni zamanda bu fonda sərhədlərin delimitasiyası, demarkasiyası məsələsi, bula bir yerdə gedir. İkinci məsələ isə bu Zəngəzur dəhlizi və kommunikasiyanın bərpasından bağlı məsələdir. Bu iki fundamental məsələdə çox ciddi fikir ayrılığı var, baxmayaraq ki, baş nazir Nikol Paşinyan təxminən bir neçə bundan öncə söyləmişdi ki, tərəflər qarşılıqlı şəkildə bir-birinin ərazi bütövlüyünü tanıyırlar. Amma onu Xarici İşlər Nazirliyi bugün başqa bir mövqe ifadə eləyir. Ondan sabahı bu günləri mən hesab edirəm ki, məsələn, ifadə edib. Fərqli bir mövqe ifadə edir. Nədən ibarət? Fərqli mövqe ondan ibarətdir ki, onlar hesab edirlər ki, Azərbaycan Ermənistan ərazilərini daxil olub, işğal edib və s. bu kimi beynəlxalq ictimai fikri çaşdırırlar. Əsas məsələ nədir? Əsas məsələ onunla bağlıdır ki, bu günləri məsələn proseslərə qiymət verərkən hansı tərəfin yanında deyil, obyektiv qiymət vermək lazımdır. Bax, Borrell bu yaxınlarda Ukraynanın bağlı nə söylədi? Dedi, bəziləri elə bilirlər ki, biz Ukraynalar sevdiyimizdən kömək edirik. Yox, bizim orada əsas strateji maraqlarımız var. Biz Ukrayna xalqına sevgidən ileri gəlmir. Yəni, bu günləri Qərbdə eyni məntiqlə Ermənistanı sevir və o erməni xalqına böyük hörməti var. Məntiqlə deyil. Bu da məntiq onda nədir? Bəs nə üçün eləyirlər bunu? Məntiqlə, bu dəqiqə deyim. Qərb, kollektiv Qərb və Rusiyanı Cənubi Qafqaz regionundan çıxarır. Niyə? Bax, fikir verin. Yox, bir dəqiqə, niyə? Elman, mən biliyorum. Qalasın, izah edirəm. Rusiyanın xarici siyasət konsepsiyasının yeniləşmiş versiyası var. Yeniləşmiş versiyada yazılıb ki, Rusiyanın xarici siyasətinin prioritet istiqaməti MDB məkanıdır. Cənubi Qafqaz MDB məkanına daxildir. Deməli, Rusiya üçün strateji zonadır Cənubi Qafqaz. Və belə olan vəziyyətdə onu oradan çıxartmaq istəyirlər. Bu niyyətə çatmaq üçün Qərb nə etməlidir? Gürcüstan Qərbin yanında olmalıdır. Gürcüstan Qərbin yanındadır. Bəzən müəyyən manipulyasiyalar edirlər. Amma prinsip etibarilə Qərbin yanındadır. Ermənistan Qərbin yanında deyildir. Çünki Rusiyada hərbi bazası var, sərhəd qoşunları var və s. Hərbi müttəfiqdir. Bu günlər Paşinyanın atdığı addımlar de facto o kollektiv təhlükəsi müqabiləsindən çıxıb, qalıb deyiyor ya bunu sənərləşdirmək. Yəni, bu günləri siz görürsünüz ki, Ermənistanı da deməli, Rusiyanın caynağından qoparmaq və Qərbin yanına aparmaq istəyirlər. Nəticədə, və buna xeyli nail olublar, nəticədə iki dövlət prinsip etibarilə Qərbin yanındadır və bu halda biz deyə bilərik mi, Qərb artıq Cənubi Qafqazdadır. Bəs Azərbaycan kimin yanındadır? Elman biz deyə bilərik mi? Azərbaycan kimin yanındadır? İndi ona gəlirəm. Biz deyə bilərik mi, Qərb, biz ona deyə bilərik mi, Qərb bu günləri Cənubi Qafqazda söz sahibinə çevirdi? Yox, deyə bilmərik. Niyə? Çünki burada üç dövlət var. Bu ikisini tərəflərinə çəkiblər, birini Ermənistanı sürətlə çəkirlər. Amma Azərbaycan güc mərkəzlərinə bərabər məsafədədir. Azərbaycan prezidenti müstəqil siyasət həyata keçirir və biz qoşulmama hərəkatının üzvüyük. Biz heç bir hərbi bloka daxil olmuruq. Belə olan vəziyyətdə Qərbdən bizə təzyiqlər edilir və indi deyəndə ki, Qarabağdan erməniləri biz qovmuşuq, nə eləmişik bu yalan palan kayırlar. Bu dediyim kimi erməni xalqına olan sevgidən yerə gəlmir. Bu Azərbaycanın təzyiq məqsədi ilə həyata keçirilir. Məqsəd Azərbaycanı Qərb tərəfə çəkib, üç dövlətin üçü də Cənubi Qafqazda Qərb yönümlü siyasətlərdə keçirsin. Bu nə isə Cənubi Qafqazdan Rusiya tamamilə çıxmış olacaq. Amma biz buna getmirik. Biz qoşulmama hərəkatının Biz qoşulmama hərəkatının biz qoşulmama öz dilimlə dedi ki, biz Rusiyanın Cənubi Qafqazdan çıxmasını istəmirik. Ona görə Ermənistan Azərbaycanla mühalləri bundan qızışdırır. Fikrimi tamamlamaq istəyirəm. Azərbaycan prezidenti müstəqil
milli maralar söykənən siyaset həyata keçir. Biz Moskva ilə yaxınlaşanda bu Washington və Brüssel əleyhinə deyil. Biz Brüssel və Washingtonla yaxın münasibətdə olanda bu Kremlin əleyhinə deyil. Bunu çox gözəl bilirlər. Belə olmasaydı 6 dəfə yoxsa 7 dəfə Rusiyanın və Amerika Birləşmiş Ştatlarının hərbi rəhbərliyinin, NATO-nun hərbi rəhbərliyinin görüşləri Bakıda keçirilməzdi. Bakıda keçirilməz. Bu cənab prezidentin yeritdiyi siyasət sayəsində olur. Bəhrən deyirsən NATO bizim sərhədimizə gəlir, təhlükədir. Yox, biz deməli NATO ilə əməkdaşlıq eləyirik. Biz əməkdaşlıq eləyirik. Bizim Avro-Atlantik məkana daxil olmaq, NATO-nun üzvü, Avropa İttifaqının üzvü olmaq niyyətimiz yoxdur. Amma üzvü olmamaq o demək deyil ki, biz əməkdaşlığın əleyhinəyik. Məsələn, Norveç bugün Avropa İttifaqının üzvü deyil. Amma kim deyə bilər ki, Norveçin Avropa İttifaqının əməkdaşlığı üzvü dövlətlərdən zəifdir? Xeyr, bunu söyləmək demək olar ki, mümkün deyil. Ona görə də Azərbaycan dövlətinin yeritdiyi müstəqil siyasət Qərbdə, Fransada, Birləşmiş Ştatlarda müəyyən dairələrin xoşuna gəlmir və bu səbəbdən də bizə təzyiq edirlər. İstəyirlər ki, biz neyinə? Biz Rusiyayla münasibətləri gərginləşdirək, biz İranla münasibətləri gərginləşdirək, çünki Qərb belə istəyir. Biz bunu etsək nə baş verəcək? Bu vəziyyətdə Tehranda, Moskvada bizi sıxacaq. Biz sıxanda nə etməliyik? Biz onda öz könüllü ilə Qərbin yanına, Washingtonun yanında gedəcəyik. Bu Qərbin siyasətinin mahiyyəti və fəlsəfəsi bundan ibarətdir. İcazə versəm, mən bunun hərbi adını deyim, Sərdar bəy. İndi bu, biz deyəndə ki, NATO şərqə doğru genişlənmək istəyir planda, orada xalqlar nəzərdə tutulub. Ərazilər nəzərdə tutulur. Yəni, Rusiya deyir ki, bu ərazilərdə yaşayan insanlar yoxdur. Onlar üçün qlobal plan, baxın, indi müharibə səbəbini izah edirəm ki, Rusiya deyir ki, NATO-nun şərqə doğru genişlənməsi, keçmiş post-sovet ölkələrinin bufer zolağı üzərə mənim qırmızı xəttimdir. Niyə sən qırmızı xəttdir? Onu sual verirsiniz. O doğru deyil, başqa məsələ. Reallıqda budur ki, baxın, bunu bizim coğrafiya üzərinə Azərbaycanın ərazisini nəzərdə tuturlar əslində. Məsələ odur ki, bunu başladı Gürcüstanla edəndə. Orta Asiyanla nəzərdə tuturlar. Biden dedi ki, biz MDB ölkələrini təzədən Rusiyanın əsarətdən düşməsinə imkan verməyəcəyik. İndi məsələ o böyük planı mən izah edirəm ki, niyə müharibə səbəbi olur? İndi Rusiya Gürcüstanda müharibə səbəbi yaratdı. Moldova bunu görərək yaratdı. Ukrayna, indi biz Ermənistanda da yaradır real. İndi biz də əgər dediyiniz vəziyyətdə ki, bizim də ərazimizə yensin, Rusiya bunu istəməsə, nə ala? Rusiya müharibə səbəbi çevirir. Bizim ərazilərimiz NATO ilə Rusiyanın müharibə ərazisinə çevrilə bilər ehtimalı yaranır. İndi pragmatik siyasətdə mən düşünmürəm çevrilə bilər. İndi Ukraynada düşünürdülər. Ukraynada düşünürdülər. Azərbaycan Ermənistan münaqişədə həm Avropa həm də Rusiya bir tərəf olur. Baxın, Ukraynada düşünürdülər mi? Tərcüməm, qardaşım. Yox, Ukrayna kimi bir dövlətdə bu plan var idi. Bəy, üzr istəyirəm, analogiya. Analogiya. İndi elmidə ən yanlış məntiq üsuludur, biləsiniz. Deyim indi siz davam edirsiniz. Deməli bu zola, baxın, belə deyək də şimaldan cənuba gələndə Belarusiyanın özü Ukrayna, yenidə Gürcüstan, Moldova gəldi, Ermənistan, Azərbaycan bu iki qütbün xüsusən də düşmən qütbün Rusiya ilə Şimali Atlantikalı bölüşdürmək istədiyi bir zolaqdır. İstəsəz də, istəməsəz də. Bu davamlı proses baş verəcək. Məharət ondadır ki, bu coğrafiyanın üzərindən biz necə qorunub müharibədən qaçmalıyıq. Onu biz təklif etməliyik. Mən də deyirəm ki, bunun yolu Azərbaycanda müharibə ritorikasına son qoymaqdır. Boş yerə Ermənistan bizə hücum edəcək, Ermənistanın millətlərinə silah verirlər. Bu yaxında elə bir əsgərimiz yaralandı. Qardaşım, dinc vaxtı, sənə bir şey deyim, Sovet hökumətində dinc vaxtı hər il 2500 əsgər ölür. Hər il. Yox, bu şeyə qarşılmaq lazım. Bunun nə dəxli var? Əsgər silahdan düzgün istifadə edə bilməyib, miniyə düşüb. Yox, konkret atəşkəs pozulub, əsgərimiz yaralandı. O nə atəşkəs? Onların tərəfində də Rusiya xidmət edən təxribatçılar, bizim tərəfimizdə də göstəriş verir, gəlir o çolun dibindən atır qaçsın. İndi biz bir cümlədə Ermənistan tərəfi, yox, qaldı da, Ermənistan öz sərhədlərini nəzarət etmək imkanına malik deyil, o sərhədləri Rusiya qoruyor. Bir cümlədə əlavə eləyim, demək Sərdar bəy. Dediyimiz hatta bu niyyətlər... Hatta 1905-ci ildə, 15-ci ildə atan Kazaklardı deyib, bu günə qədər bu fəlsəfə bizim başında yerləşmir. Elxan da fikrini bir tamamladı. Bir dənə qeyd edeyim, əgər hep hipotetik olaraq da
dəyərləndirmələrimiz və reallıqlar üzərindən. Biz görsək ki, Birləşmiş Qərb, indi adı Şimali Atlantika Alyansı, Rusiyanı strateji məğlubiyyətə uğratdısa, mən sizinlə razıyam. Biz bu gününü görmürük. Görəsən, yəni, narazı mı? Hadi görsək, orada paradigmalar onda dəyişməlidir. Putin rəsmi şeydə dedi ki, İdadır Petrov dinlədi o. Qərbin məqsədi bu Ukrayna Rusiyanın arabası, kimisə qələbə gəlməsə, Rusiyanı tərcindən zəhirlədib içindən dağıtmaqdır. Özləri deyir ki, biz içimizdən dağıtacaq. Məğlubiyyətin iki istiqaməti var da, biri müharibə yolu ilə, bir də daxil hibrid müharibəni. İndi bu paradigmalar o zaman dəyişəcək ki, Rusiya bu coğrafiyadakı postsovet ölkələrinə hərbi gücünü tətbiq edəcək gücdə olmasın. Qardaşım, baxın. İndi ona necə gəliləcək, o bir başa baxın, gəlin, Rusiyanın iddiası nədir? Dünya iki qütbülü olsun. Bəli. Bir qütbülü də Amerika, bir də Rusiya. Rusiya keçmiş MDB ölkələri, yaxın şərq ölkələri, Suriyada, İraqda, nə bilim nə, nəzarət eləsin. Amerika. Çin nə dedi? İki həftə bundan qabaq Çinin baş katibi dedi ki, dünya iki qütbülü olacaq, bir qütbdə Çin, bir qütbdə Amerika. Rusiyadan yani sonra, Rusiyadan Rusiyanın sonra. Qütb yaratmaq şansı yoxdur Çinin qabağında. İndi Rusiyanın məqsədi nədir? Yani, sən artıq Çinə qarşı bu, burada şey yarada bilməzsən. Baxın, NATO-nun planı öncə Rusiyanın strateji məğlubiyyətə uğradıb onu sıfırlamaq, sonra keçmək Çinə. Bu 100 illik planın içində bunlar var. Buyurun, gəlin indi faktlarla danışaq. Sərdar bəy dedi ki, biz burada vəziyyət belə iki qütblü dünya, Amerika və Rusiya. Gəlin baxalım faktlarla. Amerika Birləşmiş Ştatlarının ümumi daxili məhsulu sayının $25 trilyon. Rusiyanın ümumi daxili məhsulu $1.2 trilyon. Təbii, təbii. Onun milli gücünün nisbəti. 2.1 trilyon. Baxın, hərbi büdcəsinə 100 milyardı ötür Rusiyanın hərbi büdcəsi, Birləşmiş Ştatlar 880 milyard dolar. Belə olan vəziyyətdə bunların arasında Rusiya qalib gələcək, belə olan vəziyyətdə Amerika qalib gələcək. Çinin hərbi müdaxili məhsulu 18 trilyondan çoxdur. Bax, bu vəziyyətdə əgər müqayisə eləyəndə müqayisə olmaz səviyyədə Birləşmiş Ştatlar və NATO müttəfiqləri Rusiyadan güclüdür. Amma da başqa bir reallıq var ki, Qərbin Rusiyaya qarşı ciddi təzyiqlərin qarşısında böyük sərt hansı? Şövqəyə bir gün sual verdi jurnalist ki, Qərb sizdən güclüdür, NATO, Birləşmiş Ştatlar bir yerdə qat-qat güclüdür. O gün cavabına bax. Dedi, bəli, təxminən 50 dəfə bizdən güclüdürlər. Və təxminən 50 dəfə də bizi məhv eləyə bilərlər. Biz onlardan 50 dəfə zəifik. Biz isə Birləşmiş Ştatlar və müttəfiqlərini 50 dəfə yox, 5 dəfə məhv eləyə bilərik. Bacı sual verdi, sizcə fərqi var? 50 dəfə məhfil, yoxsa 5 dəfə məhfil. Əlbəttə var. Yəni, bugünkü dünyamızda... Sən 15 dəfə nə edin, mən sənə oraya 50 dəfə məhfil yəni, bilirsiniz, biri digərini 50 dəfə məhfil yer üzündən silir. Digər o birisini 5 dəfə... Yəni, nüvə müharibəsində qalib yoxdur. Bir anda siz təsəvvür edin ki, Rusiyanın nüvə silahı yoxdur. Və Ukraynanın müharibə vəziyyətində bilirsiniz nələr baş verərdi, Rusiya qarşı nələr tətbiq eləyərdilər, nüvə silahına malik olma vəziyyəti dəyişib və indi artıq Qərbin özü etiraf eləyir ki... Sən inanırsan ki, Rusiya nüvə müharibəsində başlayacaq da? Qərbin özü bugün etiraf eləyir ki, Ukrayna müharibəsində bir çox şeylər düzgün hesablamayıblar. Hesablamayıblar ki, 150 mindən artıq Rus qoşunu məhv olduqdan sonra yəqin ki, Rus xalqı ayağa qalxar. Ayağa qalxar. Etiraf edirlər ki, bu baş vermədi. Qalxıb qaçacaq da. Güman edirlər ki, Ukraynada onlara Rusiyanın bütün strateji obyektlərini vura biləcək, yaxın, orta, uzaq mənzilə raketlər veriləcək. Bu baş vermədi. Ukraynalılar elə demək olar ki, Ukrayna ərazisini vururlar. Belqrad və s. çıxmaq şərti ilə. Belə olan vəziyyətdə indi məlum olur ki, siz hərbsiz Elham əmsiz yaxşı bilirsiniz. Bu günlər Rusiya artıq əks hücuma keçir və hər gün yeni yaşayış məntəqəsini işğal edir. Elə şey yoxdur. Yalanın ayıcma. İndi şey cavab. Ayıb bu televizyonu Rusiya təbqatını aparma. Elə şey yoxdur. İndi Zelenski isə... Zelenski məlumat verdi ki, xeylən məntəqəni geri qaytarmışıq. Rusiya sabitləşdirmiş ki, hücum artıq dayanır Rusiyada. Deyir ki, İki dənə kəndi, boş kəndi tutub o... Zelenski deyir ki, bizə əgər tezliklə silah, susar verilməsə, vəziyyət ən gözlənilməz, ən pis yerlərdə düşə bilər. Silahsız adamı... Silah da verilmir. Zəhər bəy, mən bu hərbi adını deyim sahədə nə baş verir. Sərdar bəy, indi bu müharibələr güc nisbəti anlayışının üzərində qurulur. Xüsusən indi milli gücün 11 ünsürü var, onun biri silahlı qüvvələrdir. Əvvəl İndi Rusiya-Ukrayna müharibəsinin fonunu deyirəm də. Əvvəl istəklər, Ukrayna üzərinin istəklər, strateji, hərbi, siyasi istək 91-ci ilin sərhədinə çıxmaq idi. Məqsəd nə idi?
Ukraynanın müharibənin fonunda, yəni öz ərazilərini bütövləyir. Mən sizə bir sual verim. Rusiya Ukrayna müharibəsində səbəb nədir, məqsəd nədir, Putinin məqsədi nədir? Deyim də onu. Əslində bunun adını qoydular qırmızı xətlərin NATO-nun keçməsi. Yəni, onlar düşünürlər ki, Ukraynaya baza yerləşdirə bilər. İndi ki, Ermənistanda baş verənləri... Ona yerləşdirəndir. İndi Estoniyada yerləşdirib də. İndi onu, Moskvaya... mən onu müzakirə eləyir, doğrudur, yanlışdır. Bir başqa məsələ, bugünkü mən reallığı biraz anlatmaq istəyirdim ki... Hərbi reallıq. İndi baxın, bu gün üçün artıq Ukraynanın narrativləri o dediyim 91-ci ilin sərhədləri deyil. Nədir bilirsiniz? Türkiyənin moderatorluğunda qoşunlar haradadırsa orada müharibənin dayandırılması. Ukrayna deyir onu. Bunu eşitdirirlər. İstəyirəm demir. Artıq o qlobal güclərin güc nisbəti əgər bizə dəstək verməsə biz məcburuq. Dəstək. Yəni o proses gedir də. Bir dəqiqə. Reallıq budur. Dünyanın ikinci dövləti, 62-ci dövləti vuruşursa, təbii ki burada o dövlətə dəstək verilməcək təqdirdə Rusiya 100% qalib gələrdi də Ukraynaya. O dəstək yoxdur da. Amma mən başqa şey deyirəm. Rusiya nə hücum edir Ukraynaya? Adını başlanmış yerlərdir. O dedi ki, Belarusla danışması düz olmayıb. Orada da kim idi? Ukrayna, Belarusla SFS. Biz gərək Belarusiyanın artıq ittifak müqaviləsi bağlanıbdır. Bir qalır Ukrayna. Ukraynada ittifak müqaviləsi bağlansın, biz SFS-ni bərpa edirik. Səbəbi bildiyi, reallığı deyirik. Reallıq budur. İndi reallıq nədir da? Ukrayna. Bir dəqiqə. Hərbi ekspert. Onu deyim də, mən deyim fikrimi. Bəli. Ruslar, Almanlar gəldi, çıxdı Moskvanın sərhədinə. Sual verirəm sizə. Yunanlar gəldi, Türkiyəni işğal elədi, bütün Ankaranı, İstanbul elədi, eləmədi. Müharibənin sonu necə oldu? Siz müharibəni mahiyyətdən uzaqlaşdınız. Ruslar tutdu. Bununla deyirdi ki, Ukrayna məhv oldu. Baxın, Haydar bəy, bir dəndə bir cümlə ilə deyim, Zahar bəy. Müharibə üç günlük hesablanmışdı da, 96-da. Ruslar hesablanmışdı da. Rusiyanın baş qaracağı müharibəni 4 günə hesablanmışdı. Düzdür, 780-ci günün içindədir müharibə. Məsələ burasındadır ki, 52 ölkə də bu gün üçün, bizim o NATO-nun 32 ölkəsi, onlar hələ 30 uydurlar da, müharibənin fonunda 32 oldular. Plus 20 ölkədə Ramstein kulağı. 52 ölkə, İlman müəllimin qeyd elədiyi o hərbi büdcə ilə 780 gündə bu dəstəyi verir, müharibə gedir Kupyansk, Avdiyevka 2 il, 2 aydır. Belə müharibə olmur. Olmur. Mən nə deyirəm, olmur. İndi, mən də sənə deyirəm ki, niyyət başqadır, niyyət. Gedi də Petri, dedi bunların məqsədi ki, biz içimizdən dağılaq. Yoxsa çoxdan Ukraynanın ərazilərini alıb vermişlər Ukraynaya. Bu da NATO-dan danışırsan. Deyirsən ki, NATO gəlir Rusiyanın sərhədində, güya ona görə narahatdır. Bu dəqiqə Rusiyanın ən ciddi müttəfiqi kimdir? Türkiyə. Türkiyə hansı blokun üzvüdür? NATO-nun. NATO-dan neçəndir? Dövlətdir, ikinci. NATO-dan sən qorxursan da Türkiyə... Mən deməzdim. Mən elə deməzdim. Əsas müttəfiqi, Rusiyanın müttəfiqi Çindir, Şimali Koreyadır. Çinlə, Rusiyanın müttəfiqi yox. Müttəfiq silahını Ukraynaya verməz Türkiyə, pilotsuz uçaqlar. Gəlin biz toparlayaq. Gəlin biz toparlayaq. Mövzumuz başqa istiqamətə gəlir. Bizim ümumilikdə sadə ilə qılır. 5 platforma hər bir müttəfiqli yoxdur. İcazə verin Elxan müəllim. 5000-ə yaxın insan izləyir, 2000-dən çox YouTube-dadır. Xahiş edirəm, onlar da yayını bəyənib paylaşsınlar. Eləcə TikTok-da, X platformasında və Facebook-da izləyənlər də. Gəlin biz toparlayaq. Biz dedik ki, Ermənistan-Azərbaycan münasibətlərindən danışdıq son olaraq. İstəyirəm bu məsələdə yekun fikirlərinizi səsləndirəsiniz, çünki artıq bir saatda keçmişik. Yekunlaşdıraq fikirlərimizi. Ermənistan-Azərbaycan arasında sülh mü olacaq, yoxsa yeni müharibə mi gözləyirik? Deməli, hadisələrin təhlili ona göstərir ki, biz sülh müqaviləsi imzalamasını çox yaxın idik və bu fikirləri Cənab İlham Əliyev artıq bildirib. Amma hadisələrin son gedişatı onu göstərir ki, və son hərbi insidentlər, atəşkəsin intensiv pozulması, bəzən bir gündə 30 dəfədən çox pozulması onu göstərir ki, Ermənistan sülhdən danışıb, amma əslində sülh müqaviləsi imzalama niyyəti yoxdur. Bəlkə də Ermənistan buna gedərdi, amma Ermənistanın çox pis məsləhətçiləri var. Paşinyanın qulağına pısıldayıb söyləyirlər ki, qorxma, yanındayıq, silah sursatından da təmin edəcəyik, maliyyə dəstəyə də verəcəyik və sən elə etməlisən ki, bu müharibə bitməsin, çünki müharibə bitsə bizim strateji maraqlarımızın təminatı regionda baş verməyəcək. Hesab edəcəyik, bu qərbi mövqeydir, qərb bu istiqamətdə çalışır ki və danışıqların nəticəsi olmasın. Biz isə istəyirdik ki, bizim nə qərb iştirak eləsin, nə Rusiya iştirak eləsin, biz iki tərəfli formatda danışıqlara gedək və sülh müqaviləsi imzalayaq. Amma təəssüf ki,
Təəssüf ki, bu hələ ki alınmayıb, çünki Ermənistanın bugünkü siyasi hərbi rəhbərliyi rəhbərliyinə dediyim kimi ən azı Fransanın timsalında çox pis məsləhətlər verirlər. Ona görə də mən elə gəlir ki, müharibə olmayacaq, amma hərbi instinkt və toqquşmalar olacaq. Necə bir sutkalıq antiterror əməliyyatlar oldu. Bu kimi istisna deyil, müharibə, yəni 3-cü Qarabağ müharibəsi olması üçün Ermənistan hərbi gücü olmalıdır, hərbi potensialı olmalıdır. 3 il ərzində Ermənistan 1,2 milyard dollarlıq hərbi büdcəyə malik bir dövlət buna hazırdır mı? Yox, bizim 3 dəfədən çox böyük hərbi büdcəmiz var. Və bizim hərbi gücümüz, qalib ordumuz var və ona görə də hesab edirəm, müharibə yox, amma hərbi toqquşma, hərbi eskalasiya ola bilər. Məqsəd də odur ki, onun məqsəd nədir? Məqsəd odur ki, burada gərginlik ocağı yaratmaqla Amerika Birləşmiş Ştatları və Fransanın beynəlxalq sülh məramı qüvvə altında onların regiona gətirilməsi, necə ki, Avropa İttifaqının 138-dən 290-a qaldırdılar mülki missiyasını, gələcəkdə bu mülki missiyanı əvvəlcə mülki hərbi missiya, sonra hərbi missiya və NATO-nun deməli, qüvvələrinin regiona gətirilməsi əsas hədəflərdən biridir. Zərbi, mən düşünürəm ki, bizim əli Ermənistanla sülh danışıqlarımız bitməyib. Biz indi Ermənistanla nə sülh, nə müharibə şəraitindəyik, bunun adı atəşkəsdir. Atəşkəs adətən sülhə də çevrilə bilər, müharibəyə də çevrilə bilər. Bizim üçüncü mərhələ durur Ermənistanla. Üçüncü mərhələ nədir? Mən birinci mərhələni deyirəm, 44 günlük müharibəmiz, bir mərhələ antiterror 19-20 sentyabr, üçüncü bu antiterrordan sonraki mərhələdir. İndi bunun müharibəyə mi çevriləcək, sülhə mi çevriləcək? Bilirsiniz də, müharibə üçün kazus belli deyilən səbəb olmalıdır. Bugün Azərbaycan Ermənistan tərəfindən müharibəyə səbəb olacaq o mesajı almayıb. Nədir o mesaj? Birinci Qarabağ müharibəsində kazus belli nə oldu? İkinci Qarabağ müharibəsində 44 gündə. Paşinyanın Qarabağ Ermənistandır nöqtə deməsi oldu kazus belli. Düzdür mü? 19-20 sentyabr antiterrorun belə keçirilmə səbəbi kazus belli nə oldu? Şahramaniyana Paşinyan telegram təbrik məktubu göndərdi bu. Bizim üçüncü mərhələdə ya Ermənistan deməlidir ki, anklavlarımızı qaytarmır və Zəngəzur koridorunu açmırıq desə bu kazus belli ola bilər. Amma düşünürəm ki, hələ ki müzakirələr bunun üzərinə gedirsə, deməli bizim də hələ ümidlərimiz itməyib və düşünürəm ki, Azərbaycan üçün COP29-a qədər gözləntilərimiz münaqişədən, müharibədən daha çox bu zamanı müharibəsiz, münaqişəsiz adlatmağımızdan keçər. Buyurun Sərdar bəy, yekun olaraq. Azərbaycanla Ermənistan arasında müharibə səbəbləri aradan qalxıb. Heç bir səbəbi yoxdur. Ermənistanla Azərbaycanla müharibə. Ona görə də kim düşünür ki, Ermənistanla Azərbaycanla müharibə olacaq? Belə bir səbəblər yoxdur. 5-6 dənə kəndin anklavda anklavın Ermənistan arasında qalxıb müharibə səbəbi olub. Hətta Elia qazı Kuril adaları Yaponiyanın hələ də Rusların əlindədir. Damask Çinin böyük bir ərazisi Rusun əlindədir, Komi yarımadası Rusun əlindədir və zərə və zərə. Yəni, belə bir ərazilər, bax, yadınıza gəlir, elə bir 10 il bundan qabaq Maldiv adaları ilə bağlı. Bu müharibə səbəbi ola bilməz, kimisə ərazi, kimisə əlində olması. Hə, müharibə səbəbi daha ciddi, sənin mövcudluğa təhdid olan vaxtı müharibə səbəbi. Bu bir, ikincisi, Avropanın bu məsələ aktiv şəkildə müdaxilə eləməsində məqsəd Ermənistanı Rusiyanın təsirindən qurtarmaqdır. Nəyə görə? Rusiya ilə Ermənistan arasında həm ciddi iqtisadi, həm siyasi, həm sosial, həm də hüquqi əlaqələr var. Məsələn, 49 illik hərbi müqavilə var Rusiya ilə Ermənistan arasında. Ermənistan arasında Rusiyanın hərbi vasitəsi. Ermənistan dövləti iqtisadi cəhətdən Rusiya tərəfindən dəstəklənir və Rusiyada 3,5 milyon nə qədər erməni yaşayır və s. və s. Yəni, Azərbaycan və Gürcüstan Ermənistana nisbətən daha asanlıqla Rusiyanın təsirindən çıxıb müstəqillik xətti seçə bilər. Nəyə gəlmir? Ona görə Ermənistana dəstək verirlər. Ermənistana verilən dəstək Rusiyaya qarşı verilən dəstəkdir. Azərbaycana qarşı dəstək verilmir Ermənistana. İndi qaldı Fransız faktoru. Niyə görə Avropa ölkələrində birdən-birə Ukrayna məsələsində də Ermənistan məsələsində Fransa çıxdı qabağa. Ona görə ki, yeganə bir atom dövlətidir. Dedi sən nə dedi Macron? Dedi atom silahından istifadə edir, bizimki də var. Razalam. Bundan da qutardı. Yoxsa Almaniya niyə gəlmir ora və ya da o birisi Avropa ölkələri niyə İspaniya ya İtaliya qabağa çıxmır? Digər tərəfdə Avropanın ən böyük siyasi gücü də Fransadır. Bu baxımdan götürsək tarixi əlaqələri, Rusiya, Napoleon müharibələri və s. və s.
Mən elə gəlir ki, bu son görüşdə də məqsəd Rusiyaya qarşı Ermənistanı dəstəkləməkdir. Azərbaycana qarşı, zaten Azərbaycana qarşı dəstəkləməyin heç bir mənası yoxdur. Digər tərəfdən, görüşdən əvvəl Türkiyə, Amerika və Türkiyə-Avropa münasibətlərinin yaxşılaşması, Türkiyəyə F-16-ların verilməsi, o F-35-ə dəvət edilməsi, Avropa ilə Türkiyəsində müəyyən problemlərin həll edilməsi, addımlar atılması göstərdi ki, Türkiyədə bizim strateji müttəfiqimizdir. Bu görüşlərin Azərbaycan ilə Ermənistan arasında yeni bir münaqişənin yaradılmasına xidmət eləmir. Burada məqsəd Rusiyanı neytrallaşdırmaqdır. Aydın Sərdar bəy, çox sağ olun. Əlavəniz yoxsa... Biz niyə öz üstümüzə çəkirik bu məsələni, Azərbaycanı gəlib hədəf edirik? Yəni, bir daha söyləyirəm ki, müharibə ehtimalı yoxdur, amma hərbi eskalasiya, hərbi toqquşma... O olacaq da, dinc ölkələr arasında da olur. Aydın Sərdar əməliyyat. Mən düşünürəm ki, bizim coğrafiyamız üzərinə qərarı regional dövlətlər verməlidirlər, nəinki... Qətiyyən, özümüz verməliyik. Niyə görə region dövlət verməlidir? Kim verməlidir? Özümüz də, yəni region dövlətlər... Həm milli dövlət, regiondakı dövlət, region dövlət başqəcədir. Regiondakı dövlət, həm milli dövlətlər verməlidir. Aydın, çox sağ olun, təşəkkür edirəm. Yəni, Ermənistan gülsən azaba. Əziz dostlar, dəyərli izləyicilər. Daha bir buraxılışımızın sonuna gəldik. Sonda bir damınızdan xahiş edirəm ki, YouTube-da yayımı bəyənib paylaşın, abunə olun və eləcə digər platformalarda da gəlin, nə olur olsun, hər şey Azərbaycan üçün, hər şey vətən üçün deyək, gecəniz xeyirə qalsın, sağlıqla qalın.